Ne Azərbaycanla tanış olmaq istəyən dünyaya bizi necə təqdim edir? Bu obraz demək kasıb, dindar, fanatik və Avropaya yaraşmayan və biz deyirik Avropa inteqrasiyası ona göstərməz öncə bu kir basamaqla sən deyir Avropa onu qəbul edəsən ama Avropalı və ya küçük danışıra bilir. Mədəniyyətsiz, saqqallı, nə hamısı ulaşılır da. Bu hələ harasıdır. Söhbət yalnız com domeni ilə bitsəydi dərd yarı. Bu saytların hamısı ermənilərin nəzarətindədir və əksəriyyəti də məhz həmin erməni Movses Karamanukyan tərəfindən satılıb. Deməli, məsələnin kökündə heç də biznes maraqları dayanmır. Misal üçün, Sumqayıt Info saytı ilə tanış olan internet istifadəçisi bizi Sumqayıtda ermənilərə qarşı soyqırım törətmiş millət kimi tanıyacaq. Başqa bir saytdan elə başa düşəcəklər ki, güya biz Naxçıvanda bütün mədəni tarixi abidələrə divan tutmuşuq. Və ən dəhşətlisi nədir? Dünya ictimaiyyəti, o qərar qəbul edən ağıllı insanlar, elə dünya internet istifadəçiləri həmin saytlara, o axtarış sistemləri vasitəsilə çıxanda, o məlumatları alır, elə bilir ki, elə bu Azərbaycan xalqının mövqeyidir, elə bilir ki, elə həqiqət belədir, orada birbaşa yazılmır ki, bunun müəllifi ermənidir. Bu elə bilir ki, biz özümüz könüllü olaraq virtual məkanə bu məlumatları veririk. Yəni, o informasiyanı alan, biliyi alan şəxs, onu həqiqət kimi qəbul edir. Yəni, onun beyni elə burada zəhərlənir. Bu bizim virtual hüdudlarımızdır, sərhədlərimizdir. Onlar bizim bu sərhədlərimizdən daxil olublar. Artıq işğal ediblər bu böyük bizim zonamızı. Eyni zamanda bütün dünya məhz bunların üzərindən Azərbaycanla bağlı məlumat alır. Azərbaycanla bağlı məlumat alan internet istifadəçisi Qarabağ.net saytına baxandan sonra hər yerdə deyəcək ki, bu müstəqil dövlətdir. Çünki həmin saytda işğalçılar özlərini müstəqil qurum kimi tanıdır, özü də müxtəlif dillərdə. Laçın.com saytı da artıq qeydiyyatdan keçib və o da Anuş adlı bir nəfərin nəzarətindədir. Anuş saytı özündə saxlayır, amma işlətmir. Başqa sözlə, pasiv informasiya müharibəsi aparır. Azərbaycanın informasiya blokadasında iştirak edir. Bu saytların bir hissəsi tamamilə açılmır, yəni pasiv şəkildə salınıb bunlar. Alıblar, amma istifadə etmirlər, açırsınız, o açılmır və oradan heç bir məlumat ala bilmirsiniz. Bəzilərini isə açırsınız, Azərbaycanla bağlı yalan yanlış məlumatlar, öz ölkələrinin təbliğatı, başqa bir şeylərin təbliğatı, başqa bir məlumatlar çox belə xoşa gəlməz bir hal yaranıb. Və bütün bunlara bir məsələni də əlavə edək. İnternet, televiziyalar. Bu, müasir dövrün ən dəbdə olan texnologiyalarından biridir. Azərbaycan.tv və Baku.tv saytlarını da Movses Karamanukyanın administrator olduğu Enom şirkəti alıb. Bizim əməkdaşlar demək ki, Baku.tv ilə tanış olanda məlum oldu ki, orada Azərbaycanın əleyhinə bir erməni genosidi deyilən bir film nümayiş etdirilir. Bu deməkdir ki, internet məkanda, yəni virtual məkanda Azərbaycan xalqının marağına xidmət eləməyən, bax bu şəkildə və Azərbaycan xalqının marağına xidmət eləməyən, Azərbaycanın bütün o, belə deyək ki, reallıqlara kölgə salan, onu tamamilə əksinə zidd olan məlumatlar yayırlar və virtual məkanda Azərbaycanı demək ki, bu şəkildə demək Azərbaycana ziyan vururlar. Vəziyyətdən çıxış yolları. Millət vəkili Gənirə Paşayeva 3 yol göstərir. Birincisi, biznes məqsədi ilə alınan veb-saytlar təcili geri qaytarılmalıdır. İkincisi, yaxın gələcəkdə Azərbaycanı turizm ölkəsində çevrilmək perspektivi gözlədiyi üçün turizm zonalarının adları ilə bağlı olan bütün saytlar bizim nəzarətimizdə olmalıdır. Üçüncüsü, ermənilərin əlində olan saytlar geri qaytarılmalıdır. Bununla yanaşı millət vəkili bütün səfirliklərə ermənilərin nəzarətində olan saytların adlarının verilməsi, səfirliklərin isə bu saytların Azərbaycan haqqında saxta və yalan informasiyalar yayması barədə hamını məlumatlandırmasını vacib sayır və Gənirə Paşayeva vətəndaşın vətəndaş borcunu da önə çəkir. Vətəni qışqıra-qışqıra sevməzlər, iş görmək lazımdır. Dolma təbliğ eləmək üçün dolma bizim də demək lazım deyil. Götürüb dolma ilə adı ilə bağlı web saytı yaratmaq və orada Azərbaycan mətbəxini təbliğ eləmək lazımdır, məsələn. Rasim Əliquliyev xatırladır ki, domen məsələləri ilə bağlı mübahisələri Amerikanın arbitraj forumu, ikincisi isə Ümumdünya İntellektual Mülkiyyət Təşkilatının nəzdində fəaliyyət göstərən arbitraj və vasitəçilik mərkəzi həll edir. Son 7 ildə ikinci quruma 25 min şikayət daxil olub və bunların 97%-i müsbət həllini tapıb, yəni saytlar əsl sahiblərinə qaytarılıb.
Birincisi, əgər o domen adı hər hansı bir şirkətin MTH nişanını, ticarət markasını əks etdirirsə, digər tərəfdən, ikinci müddəanı deyirəm, digər tərəfdən həmin şirkətin adını daşıyırsa və üçüncüsü isə o şirkətin adına, MTH nişanına yaxın adlardan istifadə olunursa, bax, bütün bax, bu üç müddəyə görə domen adları demək şərtsiz olaraq geri qaytarılır. Yəni, daha bir variant alternativ saytların yaradılmasıdır. Məqsəd internet məkanında Azərbaycanın zonasını genişləndirmək üçün çoxlu saytlar formalaşdırmaqdır. Bunun iki yolu var. Biz ya o saytı blokirvit eləməliyik, amma bu bizim məkanda yerləşmədiyinə görə bu mürəkkəb işdir. Və yaxud da biz ona kontrol olaraq Sumqayıt həqiqətlərini, orada olan məsələləri əks etdirən digər bir sayt eləyə bilər. Biz bunu başqa formada, yəni ya az domenində eləyə bilər və yaxud da başqa bir domen arada edərək, məsələn, Sumqayıt Truth Info deyə bilər ki, artıq bu axtarış sistemlərində də yenə Sumqayıt sözünü verdikdə, yəni artıq Sumqayıt həqiqətləri olaraq bu həqiqi təbliğatı göstərəcək bir məlumat sistemi olacaqdır. Əgər biz ermənilərdə və digər istifadəçilərdə olan Azərbaycan milli dəyərlərini əks etdirən domen adları almalıyıq, özümüzə qaytarmalıyıqsa, digər tərəfdən yeni domen adlarla bu müharibəyə qoşulmalıyıq. Yəni, bu Azərbaycanı təbliğ eləyən, Azərbaycan milli dəyərlərini göstərən yeni domen adlarla saytlar yaradılmalıdır və nə qədər çox domen adı qeydiyyatdan keçsə Azərbaycan istifadəçiləri tərəfindən, o qədər bu müsbət haldır. Nəhayət, sonuncu məsələ. Bugün domen satışı ilə məşğul olan şirkətlər Azərbaycanın adı, milli mənəvi dəyərləri, tarixi və digər sahələri ilə bağlı saytları satmaqda davam edir. Bunların hamısının yox, cəmi üçünün adını çəkmək kifayətdir ki, təhlükənin hələ sovuşmadığını və getdikcə daha da böyüdüyünü